kanala abone olmalı ve bildirişler açmayı unutma. Uy bile bu ne de? Böyle şey de var ama elektron zırcırama. Zaryatkası kurtarmır bunu. Bu nasıl? Bu da Master Shifu da ha? Vaziyet boğdu. Biomutant. Vurğunu harada demek lazımdır bilmirəm. Biomutant, biomutant. Biz buna bioloji mutant deyik. Biomutant. Və bu Master Shifu'nun cavanlığıdır deyəsən. Yox. Master Shifu'nun vaxtında tapança yox idi. Şart. Bir dənə. Hoba, balaz olmağına baxmayın. Elədiyi şeylərə bax. Mən Triginta Septem, məlum məsələ və yəqin ki, bəzilərinizin eşitdiyi biomutant oyunu oynayırıq. Daha doğrusu bilmirəm, oynayırıq ya oynamırıq. Sadəcə bir növ dənəmə videosudur. Videoya xoş gəlmişsiniz. Təbii ki, ardını istəsəz, ardı gələcək. Bu qədim. Kanalda olan son sorğuya görə məlum oldu ki, əslində izləyənlərin yarısı və hətta yarısı hə, demək olar ki, mənim kanalımda hekayə tipli oyunlar görmək istəyirlər. Deyir, bunun kimi gözəl bir şey necə məhv ola bilər, ölə bilər. Vəba bütün torpaqları, hətta həyat ağacını belə içinə bəhməz elədi. Nə qədər davam edəcək bu? Dünya, yeni dünyanın sonu gəlir. Qəbilələr hamısı parçalanıb və kimsə onları birləşdirməlidir, kifayət qədər güclü kimsə. Bu hekayənin qeyri-adi başlanğıcı var, ona görə də qeyri-adi sonluq gözləyin. Nə gözəl, nə babat. Sorğuya əsasən gördüm ki, sizə daha maraqlıdır mənim hekayə oyunları çəkməyim və təəssüf ki, kompüterimin elektron tötəşi çatmır ki, sizin üçün ən son AAA proyektlərini çəkə bilim. Resident Evil kimi, ya nə bilim, o zırt pırt, Dying Light 2 kimi məsəl üçün gələcək indi. Mənim Cyberpunk kimi. Amma kompüterin nəyə çatırsa, yəni olanı o nədirsə ona eləyirəm, eləməyə çalışıram. Və yaxın gələcəkdə kompüterimi update eləsəm, yeniləsəm, təbii ki, AAA-ya da keçərik. Amma daha bilmirəm, bu da AAA sayılır ya yox, amma nəysə də. Kompüterim gücü çatdı. Dedim bir start verim, görüm nə yerdir, nə oyundur. Yeni bir oyundu 2021-ci ildə çıxıb. Bəli, çox nadir hallarda yeni oyunlar da çəkə bilirəm. Başladaq, görək nə olur. Aha, cırcırama ilə oynayırıq. Yox, cırcırama ilə oynamırıq. Bu balaca tülkü ilə oynayırıq. O şifru deyir orada. Öz DNK'nı, DNA'ni şifrələ. Primal Dumdon ay belə buna oxşuyur. Rex yo Gremlin oxşuyur. Hila Hiena'dı. Fipnə oy belə fu. Ən yaxşısı birinci deyir. Hə. Ən şirini budur. Aha, genetik nəyinisə kodunu öyrən. Ox, gücü olanda baş balazalaşır, belə yastı olur. Canlı olanda təxmini orta bir şey olur, amma ayaqları bax, yağlıdır. Xarizma olanda... Ooo, xarizmaya gəl. Ağıl olanda... Oy, bilə... Və bu nədir, bacarıqdır. Belə baxanda hamısının agility ən zoru. Gəl, oy, nə vardı, mala. Gəl bir dənə balanslı bir şey edək. Burası başı yekə çox olmasın. Təxman belə bir şey olsun. Nə düşünürsünüz? Və belə bir şey olsun, ha? Məncə okeydir. Gücü bir az azalacaq. Xarizması bir az azalacaq. Genetik özəllik. Radioaktivlik. Ona bax, bir əli şey oldu. Sıra dəyişdirəngi. Buz, alov. İstilik. Gəl təsadüf eləyək bunu, ha? Belə eləyək. Təsadüfi.
Bilmirəm nə poxa yarayacaq bu. Aha. Bunu da mı dəyişə bilirik? Rəngini dəyişə bilərik bəs. Belə yaxşıdır məncə hamısından. Heç bir şeyə təsiri yoxdur. Əsas rəng. Qara rəng eləyə bilmirik. Eləyə bilirik. Qaşşək. Belə eləyək. Ya belə bir şey eləyək. Aha, nə düşünürsünüz? Bu belə. Aha, ikinci rəng. Aa, qara fason bir şey olaq da, nə olacaq? Oh. Güc də var. Güllə ata bilir bu. Bu komandodur. Uf, buna bax, Yox, sehir yox. Qoşa şey. Gəlin bunu seçəyin. Qoşa qılınc var. Hazırsan? Kostüm də xoşuma gəldi. Hazıram, doğulandan hazıram. Gedər deyir. Getmək, qabağa getmək üçün W. Yaxşı. Hoppanmaq üçün. Qoşa hoppanmaq da olur, ha? Это не просто перепутье, а час выбора. Отражение твоей ци, изначальной энергии. Deyir yolunu seç. Tün qara, güc və güc. Tün qaranı seçək. Mən sənin qara tərəfinəm, deyir. Sənin iç səsin. Aha, pislikdir də bu qaranlıqdır. Nə deyir? Mən qaran tara... Aha! Bu da ağ tərəf. Nəysə, pislik və yaxşılığın tərəfini seçmək bizə verilir. Лучший выход – это тот, который ты выбираешь самостоятельно. Ага, мене сетим. Уй. Все, каранлыгын тарафны сечтим. Наверное, и левое порой бывает правое. Кашай, каранлыгын тарафны сечтим. Мне да йох. Она дала орда, не инлещит орда. Смерти и брошенных мертвых телах. Напоминание о том, что все мы подчинены. Нәйсә, дер өле бәдәннәр деməkdir ki, hamımız bir gün kiminsə ov ola bilərik. Saat çox açıq, deməncə. At yedi indi. Sən ailəni məhv edən varlığı yadındadırmı? Yoxsa unutmaq istəyirsən? Sənin seçimin bizim dünyadan üz döndərməkdir. O vaxta qədər ofçu daha da güclü oldu. Nə danışır hala bu? Nə oldu, nə qardım mən? Aha. Oy, səhv elədim, vaxtında eləmədim axı. Nə baba tema da la? Nə qəşə effekt da la? Tamam, bunun canı hardadır bə? Oy bilə, ala tıqqılıyam hemen. Nə qəşək də. Deməli, dalaşan vaxtı... Alt düyməsini sıxanda nə olur indi? Alt düyməsini sıxıram, göy indi daha gücləyəm də, indi baba temaları edə bilirəm, baxın. Burası bizim buna necə gücümüz çatır? Nə oldu ala? Mən elədim bunu. Yəni o cüppulu mənim də mən elədim. Oy! Nə ayrı hala bu? Bundan qaçmaq lazım deyir.
başa düşdüm. Gir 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 içəri. O videoda gördüyümüz yerdir. Bunker 101. Aa, partlayışdan qaç deyir. Bağla, bağla, tez bağla. Nə oldu ala, qaç deyir prosto. Hiçnik ne единственный. Nəysə, deyir həmən ovçu tək təhlükə deyil. Dünyanın sonu gələndə dünyada başladı hər şey mutasiya uğramağa. Aha, mutasiya olmağa. Aha. Mənim bu effektləri xoşuma gəlir. Burası heç cür alışa bilmirəm idarəyə. Öldü. Bu arada bizim bu türkün əsər rəylər bildirir, mənasız. Gel, cool'dur da indi bu. Siyo, öldülər hamısı. Öldülər. Qapını aç, gedək açaq görək. O, nə qəşəy tala. İt kimi qaçırıq. Shift-i basır saxlayın ona. Nə baba, dala ləzzət edir mənə bu oyun. Təpik vurat. Bu nədir? Elektrik modul, nadir. Elektrik nəsə şey eləyir. Aha, silaha... Okey, götür görək. Süs effekti qoşmaq üçün 1-i vur. 1. Hoppan cimmə gir. İdi. Aha. Burada əşyalarımız var deməli. Aa, paltar falan geyinə bilir. Maraqlı temalar var ki. Aa, bu şey bizim yanımızda var ya, çərtkə elektron. Onun səndə gücləri var imiş. O ağıllı gadget imiş. Telefon falan bir şeymiş. Aha, burada şey var. Aha. Götür görək. Aa, bint. Bintlər. Bintlər bir nömrəlidədir, ha, yaxşı. Unitaz. Oh, burada da bint tapdım. Burada bint nə gəzir? Unitazda bint nə gəzir, ala? Nəysə, seyb yox. Səndə yaxşı alınır. Arxa fondakı deməli narrativ şeydir də, izah edir bizə. Hekayə kimi, nağıl kimidir də bu. O, bizim kimindir bunlar? O, bu nə də? O. Deməli arxa fondakı səs izah eləyir ki, burdakı bu neft, bu yerə tökülən görürsüz qabaqda o neft. Həmən neft deyir ki, bəzilərinə ölüm gətirdi. Bəzilərinə isə evolüsiya. Oy deyir, babat dəydi sənə. Mən də hiss elədim, canımın yarısı yox. Nə boyda də bu? Yemək? Üstünə yemək götürdüm bunun. Bunun harasından yemək çıxdı? Bu nədir bəs? Это тебе пригодится. Deyir, lazımın olar. Öpürəm. Öpürəm. Mənə elə gəldi ki, çox əyləncəli oyun olacaq, ha? Sizcə elə deyilmi? Bax, belə deyim də sizə, mən pro... Oy! Mən pro oyuncu oynamağa çalışmıram pro oyuncu kimi, çünki deyiləm. Niyə özümü yalladım, niyə sizi yalladım? Amma azından bacardığım qədər əlimdən gələn ən yaxşısını eləməyə çalışacağım sizin üçün. Ki, sıxılmayasınız. Nə oldu, hala nə götürdüm mən? Bu nə qarır? Bunun hamısının öz adları var. Bayaqkin adı başqaydı, bu başqadı. Öldü bu da. Vişo, bu da öldü.
Əslində yekənin yekə olmağına baxmayın. Elə çox asan ölürlər. Bunu tabletka götürdüm üstündən. Götür. Bu nədir? Ət parçası. Yemək. O da yeməkdir. Məğlub elədiyim adamların üstünə yemək götürürəm. Aydındır. Bunu qaçmağa ləzzət edirik. Getdik. Qəbul eləyin də bunun qaçmağı çox superdir. Ayaqların altına bax elə ağda ayağlı. Bu nədir o? Deyir bəzi rəqiblərin qalxan daş yığır. Maraqlanmadım, heç dayanmadım. Daşıyıb nə pox yiyir. Mən bayaq götürdüyüm şey müvəqqəti idi, başa düşmədim. Bu ikinci səviyyə pişikdir. Burası ikinci səviyyəsi də buna kömək eləməyəcək. Uy! Ay bilə. Arada düymələr sarsalam. Gəl. Gəl bura, gəl bura. Gəl amıq, gəl. Ay, nə oldu? Nə var siz? Belə eləmək olmaz. Hala bunu ağırdım, bunu ayağının altına girdim. Dəmir divar. Adamın adı dəmir divardır. Mən burası düymələri sarsalam arada. Belə bil ki, udardan qaçmaq yox, udarı qaytarmaq Q düyməsidir. Aa, levelim qalxdı, səviyyəm artdı. Təbrik eləyim mənim. Plus 10 can, plus 10 güc. Plus 10 xarizma, plus 10 bəxt. Gəlin canını artıraq. Nə qəşəyə biz? Aha. Nə qəşəyə? Deməli, burada. Burada. Bu nə dava? Çox-çox qəşək kombolar var burada gördüyüm qədər. Və kombolar atmaq üçün it şeydi nədir bu, ondan istifadə eləməliyəm. Aha, sabotör, perklər. Aaa, nə olsa hamısında it istifadə olunur, ha? Aaa, başa düşdüm. Wung Fu nədir bəs? Ha, Wung Fu... Ümumidir, ha, başa düşdüm. Başa düşdüm. Hara getməliyim burdan? Getdik. Deməli, karakteri, yəni oyuncunu inkişaf etdirmək üçün çox böyük seçimlər var. Çox təəssüf ki, səviyyəmiz qalxanda... Bu nədir, ala? Klav var. Ala, şey götürdük də, bu lomdu nədir bunun adı? Lom götürdük də, prost. 250 lomumuz var daha. Qəşək. Aha. Aha, silahları dəyişmək də rahatdır. Aha, deməli birdən çox silahımız olacaq gələcəkdə. Fərqli-fərqli. Bu bir növ Dante'nin oyununa oxşuyur. Devil May Cry'daki kimi. Nədənsə ağlıma gəldi yəni. Həptar göstərib, sağ düymə. Mən də görmürdüm. Deməli, lom bizə bunun üçün lazımdır. Bəzi yerləri qırıb dağıtmaq üçün. Aha, oy, dənə pistəydik. Getdi. Çox şirindir baş qəhrəman. Düzdür, əlində tüfəngi var, düzdür. Əlində tüfəngi var, əlində şey var. Tapansa var, qılınclar var, amma nunçak da deyil. Onun adı nədir? Sürükün də deyil, amıq. Nəysə, də əlində 2 dənə vilka var. Bu nədir? Nə pis şeydir bu?
Neyse, bunları doğramaq lazım. Bunların vitfasına bak. Bioxal, bioxal bir dənə. Təzə gözü öyrənmişəm, daha doğrusu təzə hərəkət. Burası hərəkəti hansından eləyirlər, bilmirəm. Aha. Daha bilmirəm nə dərəcə döyüşə bilirəm. Nə dərəcədə potensialımı işlədə bilirəm bu dəqiqə. Balaca tülkünün potensialını. Amma hələ ki pis deyiləm ha. Ölməmişəmsə yaxşıdır. Aha, bioblocks, xüsusi güclər, baxmırıq onların heç birinə. Artıq çünki bilirik, biz doğulandan bilirik hamısını. Aha, əlini uzat deyir. Uzatdım. Aha, bunker 101, otağı tərk elə. Getdik. Mənə bir dənə maraqlıdır, bu varlıqlar nədir? Yəni, məncə süjet xəttinə görə məsələ odur ki... Toksanol, nəmnə. Qaçmaq üçün gəmi şeydi, nə bilim nədir, çerçörcdür. Mən başa çıxa bilmirəm bu varlıqlar nədir? Bunlar biomutantdırlar, yəni biomutant dediyimiz budur. Yoxsa bunları nəsə yaradıbdır, yoxsa bunlar başqa planetdir mi, yoxsa bunlar insanlardır mı? Deyir ki, puzzle tapdım, bəzi puzzle-lar dünyada tökülüb orada burada. Həll eləsən, baba şey verirlər sənə. Dəyişmək üçün WS, fırlamaq üçün QA. Aha. Aaa, başa düşdüm. Всё, belə bir şeymiş. Aha, kino. Multik göstərəcəklər bizə, bax. Apokalips sizə gətirib çıxan hadisələr haqqında bizim çox məlumatımız yoxdur. Amma bilirik ki, Toksanol korporasiyası bütün poxa qatdı. Onların deməli bütün bu toksik maddələri poxa qatdı dünyada. Onlar çox böyük bir səhv elədilər. Çox böyük səhv elədilər. Suya başladılar toksik maddələri atmağı. Ha, deyir yer, yerdə, torpaqda yer qalmayanda deyir suya başladılar zirzibili töyməyə. Hansıların ki, parçalanma vaxtı çox əsərlər çəkirdi. Радиация начала действовать на морских обитателей, вызывая у них причудливые мутации. А, де токсик маддələр də suyun içindəki varlıqlara təsir eləməyə başladı, onları mutasiya eləməyə çıxartdı. Dünyada pox-poxa qarışdı, heç bir şey. Природа отомстила и təbiət deyir intiqam almağa başladı. Yəni o varlıqlar hamısı mutantlara dönüşdülər və başladılar bunların anasını ağlatmağa, insanlığın anasını ağlatmağa. Başa düşdüm. Yaxşı olub sizə. Eləməzdiniz, ağlatmazdı siz təbiət. Aha, sadəcə olaraq mən hardan gəldim, hara gedirəm. Bunker 101-dən çıx. Yaxşı, çıxaq da bunker... Oy, nə də ola bu? Elektrizovanlı metal начинает стрелять, добром это обычно не... Zvuk идёт из-за той dveri. O tərtdən deyir, nəsə xoşa gəlməz, səs gəlir. Предупреждающая табличка. Это короб... Aha, burada nəsə var deyir, karıbqada işarə var. Aha. Belə. Belə. Всё, həll elədim. Davay, getdin. Всё, açıldı qapı. Gedək görə orada bizi nə gözləyir. Əslində, xoşa gəlmiş səslər var. Təbii ki, biz o səslərə getməliyik. Uğraş da adamdır. Ala, yox, oğlan adam deyil, ala, bu nədir, ala? Kömək eləmək lazımdır, təkliflər, kalas qalış.
Bu nədir? Şikast hamsterdir nədir? Onu təkliyiblər. Olmaz təkləmək. Oh, nə qədim ala? Bu nədir? Aha, başa düşdüm. Tutorial bizə onu öyrədirdi. Yəni, təlim onu göstərirdi bizə ki, vaxtında Q-nu bassam, vaxtında Q-nu bassam, ilişib qalırlar, elə bil ki, keyləşirlər. Keyləşən moment F düyməsini bassam, qəşən keylər olur. Bu ayaq göstərdiyim kimi də. Burası da bunlar o qədəmdirlər ki, bilmirəm hansını tutum. Nə bax, birinə döşürəm, o birisi gəlir. Cundursuz da, tək nəfər. Vay sağ, fıt gördünüz, fını vurdum. Havada böylə doğradım, öldü. Vaxtında deməli mən bunlara qaytarsam bunların zərbəsini. Qəşən şeylər olur. Kombo olur da doğrusu. Oy bilər, nə tər qoydumsa. Uçdu ya xərtən o bir başına. Tak, şey bu hamster kimdir? Hə? Filfil o, sən xilas elədim mi? Sağ ol deyər. Adam sağ ol deyər deyərdim ama adam deyilsin da. Ona görə heç bir etirazım yoxdur, heç bir şikayetim yoxdur. Yeni dostun, köhnə dostun. Hə, nə olur? Nə dil dolaşsan, hə? Deyir ki, sən təşəkkür eləmək istəyir ona kömək elədiyin üçün. Nəsə tanış gəlir sənə səs, amma yadında salanmırsan, niyə? Hala bir ayrı yox. Vovu, özünü out of date kimi adlandırır, sroku keçmiş. O bilir ki, sroku keçib, amma hələ də nəyəsə yararlıdır. O nəsə təcrüblənmir sən onu tanımadığın üçün. Sən uşaq idin onda, gecə hər şey dəyişdi. Motivasa, vaca. Aa, bir gözlü Ronin deyirlər bizə. Mən adım bir gözlü Ronindir, nə gözəl. Aa, bir gözlü uşaq haqqında əfsanə falan zırt pırt, çox kədərli və qədim əfsanədir. Deyir, bu uşaq hamı ola bilərdi, yəni lüboy adam ola bilərdi o dediyimiz əfsanəvi uşaq, amma qaranlıq tərəf, necə deyim, pis tərəf, pis bir varlıq ona işarə qoyub orada, şram qoyub da bir növ. Nə işarəsi? Gözündəki o örtük. Aa, deyər, mumana oxşuyursa, muma yəqin mamasın deyir. Mamamı aradan tanıyırsan, amıq. Əs, şübhəsiz sən həmin uşaqsan. Lupa Lupin sənin kəndinin elədiyi şeylərə, mamana, papana elədiyi şeylərdə, nə bilim, zırtpır. Əbə, bildiyiniz Harry Potterdir. Harry Potter, Voldemort kimi işarə qoyub bunun sıfatına, yəni gözünü zədəliyib. Anasını, atasını öldürüb o pis varlıq. Və biz də əfsanəvi Harry Potterıq, bilək. Sənin ananın tələbələri hücumdan sonra parçalandılar, başladılar şey olmağa. Ayrı-ayrı qəbilələrdə formalaşdırıb ayrılmağa da qısası. Birlik yox idi. Birlik dağıldı yəni. Nə birliyi amıq? Siz bir-birinizə nə tər başa düşürsünüz? Qədim kənddən sonra, qədim kənd dağılandan və yox olandan sonra ailələr arasındakı qırğın başladı və o köhnə tələbələr bir-birinə qarşı çıxmağa başladı. Həyat ağacı olmasaydı heç kim sağ qalmazdı zırt-pırt. Bu nədir? Naruto, Kanoxanı birləşdiriblə bura, Harry Potter'a. Yeni dost. Əsas quest-i bitirdik. Nə oldu hala? Oh, uşaqlıq. Yetimçiyə bax. Aha, uşaqlığımızdır bu. Ay, Allah, nə şirini balaca onu bu cübbul. Ay, Allah, nə qəşəyir ya bu, buna bax, hə.
Best before. Son kullanma tarixi də bir növ belə gedir o. Tərcümədə söz vəsi. Soruşur səndən necəsən? Maman bilir mi hardadır? Nə məncə iş vecinə deyilə mamamı. Kartoşka adamları görmək üçün gəlmişsən bura. Kartoşka adamlar və ya nonolar əslində həyat ağacına bağlıdır və onların mən sehirə inanmıram və həyat ağacına bağlıdır və ondan asıldı mənbəyi. Seyrə. Ay, bilə, mən itirdim söhbəti. Seyirdən danışırlar. Deyir, seyir dünyanın nə bilim nə bir-birinə bağlı olan şeylər. Bu ağac DNK-ya oxşuyur bu arada. Nonolar Glittergrass-da gizlənməyə tərcih edirlər. Ora geçsən və üstlərinə geçsən birini tapa bilərsən. Ruffles-a Glittergrass. Bu nə sözlərdir? Bu sözlər ardan çıxıb. Mən belə sözlər öyrətməyib ingilis dili müəllimim. Ruffle nədir ala? Kokteyl adına oxşuyur. Ruffle. Sözlər ardan çıxarırlar bunlar. Oğraşdı ancaq biabır eləyir mən bu xarici dildəki oyunlara. Hansısa sözü... Görürəm, hansısa sözü bilmirəm, basıb bağlayıram da. Prosesoru süjet xəttindən sən demin tam tərsiymiş. Ruffle nədir? İçində fırran da yəqin ki. Ya nə? Ya təpiklə ağacı? Hə, təpiklədim. O nədir o? Fırtılıq nədir orada çıxdı kvadrat? Hə, birini tapdığın özündən fəxr eləyə bilərsən. Onlar hər adamın gözünə görünmür. Nononun enerjisi Pensaya ağacın, həyat ağacının böyüdülməsinə və inkişafına lazım olan şeydir. Pensaya nədə la? Yadında da balaca ağac, biz görüşdüyümüz yer. O həmən ağac həyat ağacına böyüdü və təbiətə geri qaytarmağa başladı. O təbiətin ürəyidir. Hə, balaca ağac deyir, böyüyəcək gələcək. Sən həyat ağacını dəstəkləməlisən uzun müddət. O ancaq ona sən... Nonodan gələn ki enerjisi yaxşı çatsa ağaca, ağac yaxşı böyüyər. Sən Nonodan tutmalısan öz setqana. Amma birinci onun icazə al. Nonolar çünki çox həssasdırlar ki enerjisini. Bu nə boş verir ala, bu nədir? Bu nə narkomaniyadır? Aha, onları cəzalım. Vəsio, tutdum. Tete də random atanda belə atır. Aa, deyir, setka ilə nətər bacardınsa elə bil doğulandan bəri setkanı işlətsən. O, sən ona kömək eləsən, sənə minnətlər olacaq. Bundan söz gedir, bu minnətlər olacaq. Nə qədəm lazımdır? Çox lazımdır, deyir. Dəhşət çox. Bu, inanır ki, bir dəfən o ağac saxladığı ağac bir dəfən böyük, dünyanı saxlayacaq qədər ağaca böyüsün. Mənə lazımdır ki, bu nonunu ağacla bir yerdə, ağacla bir olsun, bitişsin, nə bilim, ağac soğursun onu. Tema nədir? Burada balaca bir dənə çubuq var, balaca çubuq dediyimiz balaca ağacı var. O balaca ağacın enerji ilə doldurmaq lazımdır. Həmən enerjini çi enerjisi də ki, burada ki də amma çi deyir də oyunda. Çi enerjisi də balaca tutduq ya biz balaca kvadrat jelibom ondan gəlirmiş. Deməli onu tutduq ya ağaca soxmalıyıq ki ağacdan bir olsun. Söhbət o balaca ağacdan gedir. Bak görürsünüz. Dedim DNA-yə oxşuyur, DNK-ya oxşuyur. Rusda demiş DNK-dır. Xarici dildə DNA. Bak görürsünüz.
Baba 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 baba. Nə var da ağac? Durub gedəcək bu ağac. Теперь, когда ты своими глазами видишь связь. Aha, indi öz gözünlə non oynanan ağacın əlaqəsini görürsən, ona görə də heç bir şübhən olmamalıdır sehrin olmağına, çünki biz əvvəldə dedik ki, sehr nədir? Bu gündən etibarən Pensayeni həyat ağacına böyütmək onun hədəfi olacaq. Çünki tək köyün yox, bütün dünyanın şey əlindədir onun taliyi. И даже твоя мама не сможет нас защитить. Bir gün torpaqlarımız elə də sülsevər olmayacaq, sənin anan belə bizi qoruya bilməyəcək. Bunun anası deməli güclü qadındır. Ты видишь последствия того, как бездумно прежние обращались. Görürsüz də əvvəlki varlıqlar o qədər səhlənkar idi deyə bu hadisələr gətirib çıxarır. Bu torpaq köhnə dünyanın elədiyi poxlara dözmədi. Köhnə dünya deyəndə insanları nəzərdə tutur. Yəni deyir ki, bizdən əvvəlki varlıqlar bu dünyaya yaxşı baxmadılar. Bu arada ulduzluyum buna, aktual söhbətdir. Və ona görə də dünya məhv oldu. Biz onların səhvlərini təkrar eləməməliyik. Ananın yanına get. Anam ancaq Vunqfu haqqında maraqlanır. Yox, yalan danışsan. Elə deyil. Единственная, кто достаточно силён в вунфу, чтобы завести аж. Sən anan deyir ki, digər 6 dənə ailəni bir yerdə saxlayacaq qədər güclüdür. Так что ананың арқасында, ананың арқасыйla danışma. Pis danışma ananın haqqında. Biz deyir o nə də var? Ha, bu həmin o gədəymiş. Başa düşdüm. Aa, bu yaddaşını itirib balaca filfilo. O xatırlayır hər günü ağaca bitməyinə həsr elədiyi. İndi isə qorxur ki, vəziyyət poxdur. Dünyanın günlərin sonu, dünyanın sonu gələndə dünyanın sonu günlərin sonu bir növ deyildi. Günlərin sonu gələndə ağac məhv olmağa başladı. Dünya yeyənlər gələndən sonra olub bu. Dünya yeyənlər nədir lan? Dünya yeyənlər. Genetik evolyusiya toksanal korporasiyasının təbiətə yaratdığı zərərlər nəticəsində genetik evolyusiya oldu. Və dünya yeyənlər əmələ gəldi, belə başa düşdüm. Dünya yeyənlər nədir Allah? Onun dostu Gizmo Mektonda işləyir. Mektona işləyir. Jumbo puflara məhv eləmək üçün kömək lazımdır ona. Burada murk puflara qarşı döyüşmək lazımdır. Nəysə bu qoca kişi... Kişidir dili, qoca varlıq, nəm, qoca köstəbək. Bizə yerlər işarə eləyir ki, ged onu mənim dostlarıma kömək elə, orada buna qarşı qırışırlar. Orada buna qarşı, sən ged onlara kömək elə də. Deməli, bizə missiya verdi, uzun bir missiya. Aha, deməli, bizə nöqtələri yaradıb xəritədə. Gedib orada bostları məhv eləməliyəm. Qəşək. Niyə məhv eləməliyəm ki? Sroko keçmiş deyir ki, mənim dostlarım güc yığırlar dünya yeyənləri məhv eləmək üçün. Yəqin o dünya yeyənlərdir də o 5 dənə nöqtə. 4 dənə, 5 dənə. İrəlidəki yol rahat olmayacaq. Amma sən onun öz dostlarına güvənir də, boşan, köməyinə güvənir. Bundan söz gedir. Ayşəm, bu Mıxməmməd deyir ki, ağac məhv olsa, dünyada heç kimi xilas eləyə bilməyəcək. Yaxşı da görüm, dünya yeyənləri necə öldürmək lazımdır. Onun dostları çox, hər bir dünya yeyən üçün xüsusi bir silah hazırlayıb. Yebaşo nədə var? Вы встретитесь снова, когда ты сыграешь свою роль в войне племен и битве с мироядами.
Hər halda yenə görüşəcəyik, bunu deyir. Bu Mıx Məmmədlə görüşəcəyik deyir hər halda, dünya yiyənləri məhv eləyəndən sonra. Yaxşı, bu nədir? Oo, abnormal. Götür, Rodnet, uşaq vaxt işlətdiyimiz. Yaxşı, yaxşı, okey. Bilmirəm nə baş verir, amma dünya yiyənlərə qarşı savaşırıq. Oyun sizə maraqlı gəldi, sizə rəylərdə yazmağı unutmayın. Məlum məsələ bu test bölümdür. Əgər sizi oyun çəkdisə, rəylərdə yazın, davam edeyim. Mən isə sizlə burada sağollaşıram. Arxamdakı qoca sroku keçmiş Mıx Məmməd bir ayağı yoxdur. Mən də bunun adı yadımdan çıxdı, amma nə bilim, tək göz tülkü. Və biomutant oyununu oynayırdıq. Növbəti videolarda görüşənə dək.